Şirvani 1835-ci il iyul ayının 10-da Şamaxıda Ruhani ailəsində anadan olur. Atası Seyid Məhəmməd Şamaxının tanınmış mötəbər şəxslərindən olur. Atasını kiçik yaşlarında itirən Seyid Əzim, ana-babası Molla Hüseynin himayəsində böyüyür. Babasından ərəb və fars dillərini öyrənir. Seyid Əzim Şamaxıda mədrəsədə orta ruhani təhsil alır. Bu ədəbi yaradıcılığa malik olan Seyid Əzim Şirvaninin bədii irsi biri Azərbaycan türkçəsində, digəri isə farsça olmaqla iki böyük külliyyatdan ibarətdir. Şairin əsərləri içərisində müxtəlif şərq mənbələrindən etdiyi tərcümələr, Sədi, Hafiz və Füzuli şiirlərinə yazdığı nəzərələr də var. Şairin erkən yaradıcılığının çox hissəsini qəzəllər təşkil edir. Həyat sevgisi, nişbin əhval ruhiyyə, dini etiqad xüsusiyyət. Bizim Şirvani yaradıcılığının ikinci mərhələsi onun marifçi və tənqidi satirik şiirləri ilə başlayır ki, artıq bu zamandan etibarən onun yaradıcılığında realizm üstünlük təşkil edir. Şairin əsərləri içərisində öyü, təmsil və didaktik mahiyyət daşıyan mənzub hekayələr var ki, bunların da müəyyən bir hissəsi öz ideyaları etibarilə onun marifçi şiirlərlə birləşir. Nəqli, dostluqdan mətanət, çalışqanlıq və s. nəcib keyfiyyətlərin tərbiyə olunması bu əsərlərin əsas məzmunu təşkil edir. Digər dirəxt-i nakami, tərbiyyət feyzinə olur şamil. Nəvvi insan deyil ağacdan kəm, qabili tərbiyyətdir hər adəm. Seyid Əzim Şirvaninin ictimai mahiyyət daşıyan satiraları onun ümumi yaradıcılığında müstəsna mövqe tutur. Onu öz dövrünün böyük realist şairi kimi tanıdan, yerdəkilərin göyə şikayət etmələri, dəli şeytan, mətri zənan, bəxt qasisi və xarra, müstəhidin təhsildən qayıtması, ilimsiz alim, alim oğul ilə avam ata və s. satirist şiir yaradıcılığı sahəsinə keçməsində Əkinçi qəzetinin böyük rolu olur. Şair Əkinçidə çap etdirdiyi şiirləri ilə müasirlərini bu qəzeti oxumağa, ona kömək etməyə çağırırdı. Bəs Əkinçi cəlalımızdır bizim, nazi xoşməqalımızdır bizim. Səy edək ey güruhi nüksifar, etməsin ta bizim Əkinçi vəfa. Zəngin yaradıcılığı ilə ədəbiyyat tariximizdə görkəmli yer tutan Seyid Əzim Şirvani 1888-ci il iyunun 1-də Şamaxıda vəfat. Rəhm etmədi əhvalıma yarım, belə keçdi. Bir baxmadı olmazdı nigarım, belə keçdi. Hengam-ı bahar oldu, işim belə xəzandır. Yarəb, nə olur, çünki baharım belə keçdi. Gündüz işim nalə, gecə göz yaşı həmdəm. O zülfü keşkində mədarım belə keçdi. Yar özgələrin məclisinin oldu çırağı, mən hicirdə qaldım, şəhər tarım belə keçdi. Seyyid, o qarı gözlü mənim kəsdi qərarım, səhra-i məhəbbətdə qərarım belə keçdi.